Bir tərəfdən Avropa İttifaqı sanksiyalar siyasını genişləndirir İrana qarşı. Digər bir məqamda isə Münhen Təhlükəsizlik Konferansına müxalif qüvvələr dəvət edilmişdir. Artıq bu onu deməyə əsas verir ki, İran daxilində gedən proseslərdə Qərb də öz yanaşmasını sərgiləmiş olur. Və bu gedişat İranla bağlı bir neçə ssenarini də ortaya çıxarır. Hazır ki, rejim nümayəndələrinin iştirak etmədiyi beynəlxalq arenaya Rıza Pəhləvi, yəni İranın sonuncu şahının oğlunun dəvət olunması Moğla rejiminin devrilməsi məsələsini yenidən aktuallaşdırıb. Dəyişikliyi baş verəcək təqdirdə isə bizi maraqlandıran bir sual var əslində, o da ki, İranda yaşayan soydaşlarımızla bağlıdır. Rıza Pəhləvi əgər hakimiyyətə gələrsə, dəstəklənərsə, Güney Azərbaycanlıları və onların hüquqları məsələsini hansı formada tənzimləmiş olacaq? İnə qədər açıqlamalarında Cənubi Azərbaycanlılara bağlı müəyyən bir fikirlər səsləndirilibmi? Bu sualların cavabı indi təqdim edəcəyimiz sujetdə. Münhen Təhlükəsizlik Konferansının beynəlxalq nüfuzunu və oradakı müzakirələrin geosiyasi proseslərə yön verdiyini nəzərə alsaq, İranla bağlı ciddi mesajlar verildiyini deyə bilərik. Məlumdur ki, Qərb Tehranın dünya üçün yaratdığı təhlükənin böyümədən aradan qaldırılmasını hədəfləyir. Vaxtaşırı sanksiyalar tətbiq edilir. Beynəlxalq hüququn normalarına riayət etməsinə dair İrana çağırışlar edilir. Münhen Təhlükəsizlik Konferansına İran rəsmilərinin dəvət olunmaması, bunun fonunda Rıza Pəhləvinin Münhenə çağırılması isə göstərdi ki, Qərb İrana qarşı ciddi ssenari üzərində işləyir. Söhbət Molla rejiminin devrilməsi və Qərb yönümlü hökumətin qurulmasından gedir. Rıza Pəhləvinin hakimiyyətə mümkün gəlişi soydaşlarımızın taleyi ilə bağlı da müəyyən gözləntilərə yol açır. Burada nəzərə almaq lazımdır ki, Pəhləvlər dövründə Cənubi Azərbaycandakı soydaşlarımıza milli kimliklərinə görə sərt təzyiqlər olub. Şah rejimi azərbaycanlıların Farsdan törəmə olduğunu iddia edərək, onların milli kimliyini belə saxta tezis üzərində dəyişdirməyə cəhd edib. Pəhləvlərin təzyiqləri isə 1979-cu ildə bütün azərbaycanlıların şahın devrilməsinə dəstək verməsi ilə nəticələnib. Bütün bunları nəzərə alsaq, deyə bilərik ki, hakimiyyət dəyişikliyi soydaşlarımız üçün heç də müsbət hal deyil. Ekspertlərin fikrincə, İranda yaşayan soydaşlarımız da bunun fərqindədir. İran müxalifətinin lideri kimi keçmiş şahın oğlu Rıza Pəhləvinin dəvət olunması son dərəcə düşündürücü və İran adlanan ölkədə yaşayan millətlərin iradəsinə qarşı mənfur planların işə salındığının da xəbərçisidir. Rıza Pəhləvi siyasi keçmişinə, daxildəki nüfuzuna, siyasi təşkilatlar və çevrələr içərisindəki mövqeyinə, qeyri-fars millətlər arasında ictimai bazasına nəzər saldığımızda açıqca görə bilərik ki, bu şəxsin İranda cərəyan edən inqilabi prosesləri nəinki rəhbərlik etmə şansı və imkanı yoxdur, hətta bu prosesin bir parçası olma imkanlarından belə məhrumdur. Bugün İran adlanan yerin hər tərəfində şuarlar ki, verilir, şuarlardan birisi də, ana şuarlardan birisi də budur, məyək və sitəmgər, çəşah başı çərəhbər. Yəni, Xamenei ilə bərabər elə Pəhləviyə də ölüm olsun deyirlər, rədd olsun deyirlər. O qədər ki, cinayət işləyibdir, bunların rejiminin hər hansı bir məqbuliyyəti yoxdur və hazır xiyabanlarda da bunların əleyhinə şuarlar verilir. Yəni ki, Pəhləvinin heç bir şansı yoxdur, heç bir qabulluğu yoxdur, heç bir millətin tərəfindən, hələ ki, Azərbaycanlıların tərəfindən əslə və əbədə bunun o yalan sözlərinə, vədələrinə aldanmamalıyıq, onlara əslə izin verməməliyik. Doğrudur, Rıza Pəhləvi həm İran daxilində, həm də xaricdəki diasporda dəstək görür. Amma Cənubi Azərbaycanla bağlı mövqeyini düzəltməyəcəyi halda Güneylilərin dəstəyini ala bilməyəcək. Odur ki, Rıza Pəhləvi sülaləsinin keçmiş səhvlərini təkrarlamamalı, Cənubi Azərbaycandakı soydaşlarımızın hüquqlarını təmin etməlidir.